Türkiye'nin Səhiyyə Nazirliyinin Sağlamlıq İnstitutları Başkanlığının Peyvənd Elmi Komitəsinin üzvü, Akdeniz Universitetinin profesoru, Azərbaycan Milli Elmlər Akademiyasının müxbir üzvü Tərlan Məmmədov və onun rəhbərlik etdiyi tədqiqatçılar qrupu tərəfindən hazırlanmış COVID-19'a qarşı bitki əsaslı Peyvənd Ümumdünya Səhiyyə Təşkilatının sınaq mərhələsində olan Peyvənd namizədlər siyasına daxil edilib. Məmmədovun rəhbərlik etdiyi qrup tərəfindən laboratoriyada xüsusi olaraq yetişdirilən tütün yarpaqlarından istehsal edilən protein əsasında peyvənd əldə olunub. Bu peyvəndin bir dozası COVID-19'a qarşı xüsusi immunitet yaradır.